səfası, gözəl baharı. Başlamışsınız boyla dövranına qızlar, dəstə-dəstə durub söhbət edirsiniz, çorağınız gedir hər yana qızlar. Duruşunuz səbəb olur farağa, sizi görən könül düşür sorağa. Bizi görəcək tez doldunuz yarağa, dayandınız mərdim ardana qızlar. Taşlayan aşıqdır, əlində sazı, üstünüzdə görür bahari yazı. İşlət məqamıdır, eyləyir nazı. Adınız düşəcək dastana qızlar. Üçün adınız nəyə görə dastana düşəcək, Alqasım oğları, Varzakon de, hər yerdə özünü göstərir. Həm də, kəsdir. Ha! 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 Ha!